biz nəticə nə bizə nə intro sərf eləyir bu bir xal götürmək bu oyuna. Yaxşı olardı ki 3 xal götürərdi. Hətta buna yaxın idik. Amma təəssüf ki 90-cı dəqiqədə biz belə lazımsız gol bıraxdıq. Düzdür, biraz diqqətsizdə olduq. Amma yenə indi Allahın işi elədi ki bir xal götürmüş. O da bizə çox lazım olacaq. İnşallah gələcəkdə belə mübarizə aparmaq.